گدا قایتماز odun hararetin çözümün olsun. Derdim taqətin dizimin olsun. Darıxma ürəyin dözümün olsun. Gəlib çıxıbdırsa kədər qayıtmaz. Hasan görüşərik bir də ya qismət. Bir zaman özünü yetirər əlbət. Buğda dənəsidir sevgi, məhəbbət. Düşsə yad torpağa, itər, qayıtmaz. Halıyam dərdindən, qəmindən halı. Salma əbəs yerə, bu qeyli qalı. O qədər incitmə, gülün ilqarı. Başını götürər, gedər, qayıtmaz. O qədər incitmə gülüm ilqarı, başını götürər, gedər, qayıtmaz, qayıtmaz.